Salam değerli dinleyiciler. Bir neçə il bundan əvvəl jurnalist Sevdə İsmailovun təqdimatında Azadlıq Radiosunda Cumhuriyetle bağlı silsilə yazılar gedirdi. Onlardan birini bugün sizin için səsləndirəcəyik. Dinləyək. Her ne kadar faktlar ve sübutlar ortaya koyulsa da, yine ihtiyarsız bir sual adamı içinden gəmirir. Elə şöhrətli generalların yarattığı ordu niye döyüşsüz təslim oldu? Onlar neye ümid edir, neye inanırdılar ve 1920-ci ilin aprelinde hansı gerçeklikle yüzde kalmıştılar? Artilleriya generalı Azərbaycan Cumhuriyetinin hərbi naziri Səməd Bəy Mehmandarov Şuşanın şöhrətli Mehmandarovlar nəslindən olub. 1855-ci il oktyabrın 16-sında o zamanlar atasının pristav olduğu Lənkəranda doğulub. Bakıda gimnaziya təhsili alıb. 16 yaşında Peterburgda yerleşen 2. Konstantinovka Artilleriya Məktəbinə daxil olub. Rus-Yapon müharibəsində göstərdiyi xidmətlərə görə ona 1908-ci ildə tam artilleriya generalı rütbəsi verilib. 1. Dünya müharibəsində korpuslar komandanı kimi onun tabeliyində 52 minlik ordu olub. Bütün fəaliyyəti boyunca dövrün ən sayılan hərbi ordenlərinə layiq görülüb. Deyilənə görə Səməd bəy ən qorxunç döyüşlərdə də soyuqqanlılığını qorumağı bacarırmış. Qorxmazlığı dillər əzbəriymiş. Mehmandarov ədalətli və düzgün adamları qiymətləndirər, yalancılara, saxtakarlara qarşı amansız olarmış. O yüzden tabeçiliyində olanlar ondan çəkinər, ancaq onu sevər, ona inanarmışlar. General Mehmandarov Azərbaycan Cumhuriyeti hökumətində 1918-ci ilin dekabrın 25-dən hərbi nazir vəzifəsini tutub. İl yarım ərzində silahdaşı və dostu Əliağa Şıxlinski ilə 40 minlik ordu yaradan Səməd bəy Mehmandarov yuxudan yenicə oyanmış xalqda sağlam milli hiss oyatmalıyıq deyib və bunu mübarizə tədbirlərindən biri sayıb. Biz həmişə boyunduruq altında olmamışıq. Sözləriylə əskərləri ruhlandırıb. Əskərlər də ona şərqi qoşub və Qafqasiyaya şan gəlir, dərdlərə dərman gəlir deyə oxuyublar. Səməd bəy öz ordusunun komandanı olmaqdan gürur duyub. Bütün gənzliyimi, gücümü Rus ordusuna həsr etdim. Nə xoşbəxt insanam ki, ixtiyar yaşımda millətimin ordusunu yaratmaq mənə nəsib oldu. Bunları bir ziyafətdə övladlarım müraciəti ilə söyləyib Səməd bəy Mehmandarov. O dövrdə Denikinin Azərbaycan Cumhuriyyətinə olan təhdidlərindən söz düşüb. Mehmandarov söz olaraq deyib, Denikin məni yaxşı tanıyır. Mənim komandanlıq etdiyim orduya qarşı Denikin cəsarət edib vuruşmaz. İşğalçı ölkənin ordeni mənə gərək deyil. Tarixin yaddaşında qalan bu sözlər də Səməd bəy Mehmandarovundur. 1918-ci ilin noyabrında General Thomsonun başçılığı ilə Bakıya soxulan İngiliz ordusunun ağalığına etiraz kimi səslənib. Səməd bəy 1. Dünya müharibəsində İngiliz komandanlığının ona verdiyi bütün ordenləri geri qaytararaq deyib, torpağımı və xalqımı fəth edən 200-lü bir ölkənin ordeni mənə gərək deyil. Onun nazirliyi dövründə əsgərlər öz dilində salamlaşıb, marşları öz dilində oxuyub, öz xörəklərindən yeyib. Öz millətinin ordusunun komandanı olma xoşbəxtliyi cəmi il yarım sürüb. Aprelin 27-sində parlamentin son iclasından qayıdan Səməd bəy Mehmandarov ailəsinin çamadanları hazırlayıb yola çıxmaq istədiyini görəndə belə deyib. Boşaldın, heç yerə gedəsi deyilik. Vətəndən ayrılmağa heç bir əsasım yoxdur. Biləcərdə müsavat hökumətinin başçılarını Tiflisə aparan qatar Səməd bəy Mehmandarovu saat yarım gözləsə də o Bakıda qalıb. Onu nələr gözlədiyindən xəbərsiz. Bolşevik hakimiyyəti iyunun 4-də onu Əliağa Şıxlinski ilə birgə həbs edib. Müasirlərinin yazdığına görə bolşeviklər generallarla alçaldıcı şəkildə davranıb. Ardınca Moskvaya göndərərək Putrisk zindanına salıblar. Nəriman Nərimanovun Vladimir İliç Leninə məktubu. Əzizim Vladimir İliç, Gəncə üsyanı zamanı köhnə Azərbaycan ordusunun bütün zabitləri həbsə alınmışdı. Bu məktubu sizə təqdim edən məşhur generallar Mehmandarov və Şıxlinski də onların içərisində idi. Diqqətli yoxlama nəticəsində məlum oldu ki, generalların üsyanla əlaqəsi olmamışdır. Lakin mövqeyimiz sakitləşənə qədər və ümumi işimizə kömək məqsədi ilə biz hər halda bu qərara gəldik ki, onları qərargahda işləmək üçün sizin sərəncamınıza göndərək. Çünki onlar hərbi mütəxəssis olmaq etibarilə əvəzsizdirlər. Onlardan biri Şıxlinski Nikolay ordusunda artilleriyanın Allahı sayılırdı. Polşa cəbhəsi qurtarana qədər qoy onlar Moskvada işləsinlər. Sonra sizdən xahiş edəcəyəm ki, bizim əsgəri hissələrimizi təşkil etmək üçün onları buraya göndərəsiniz. Bu müddətdə onların qayğısına qalmaq lazımdır. Kommunist salamı ilə Nəriman Nərimanov. Tarixin yaddaşında bir də Mehmandarovun oğlu Pirin xatirələri qalıb. Atamdan sonra tez-tez anamı və məni fövqəldə komitəyə çağırır, min cür hədələyici suallar verirdilər. Suallara düzgün cavab versəydə, verməsəydə bizi döyüb incidirdilər. Bir dəfə lap cana doyub ağlaya-ağlaya soruşdum ki, axı məni niyə döyürsünüz? Verdiyiniz sualların cavabını mən həqiqətən də bilmirəm. Yalandan nə deyim? Mənim günahım nədir? Cavab verdilər ki, günahınız ondan ibarətdir ki, özünüzə yaxşı valideynlər seçməmisiniz. Uzun çəkişmələrdən sonra məşhur generalların
işlə bağlı məsələyə Nəriman Nərimanov, Şah Taxtinski və başqa şəxslərin qoşulması belə bir qərarın çıxarılması ilə nəticələnir. Yoldaş Yaqoda, Azərbaycandan sizin sərəncamınıza iki general, Şıxlinski və Mehmandarov göndərilib. Yoldaş Stalin xahiş edir ki, o gedənə qədər bu iş araşdırılsın. Əgər onların heç bir günahı yoxdursa, onları təcili azad etmək. Sənədin üstündə qeyd var. Dairədə məsul postlar tutmamaq hüququ ilə ehtiyata buraxmaqla azad etmək. Beləliklə generallar noyabrda Stalinin məktubuna əsasən həbsdən azad olunub və ancaq 1921-ci ildə Nəriman Nərimanov və Əli Heydər Qarayevin köməyi ilə Bakıya qaytarılıblar. 1923-cü ildə Ağsaqqal Səməd bəy Mehmandarov əlində süpürgə başda görüblər. Bu sözlər hərb tarixinin tanınmış araşdırıcısı Şəmistan Nəzirlinin Azərbaycan generalları kitabından götürülüb. Azadlıq radiosunda danışan Şəmistan Nəzirli Milli Təhlükəsizlik Nazirliyinin arxivindən tapdığı bu faktı təsdiqləyib və əlavə edib ki, Bolşevik hökuməti Səməd bəy Mehmandarovu Müsavat hökumətinin hərbi naziri işlədiyi binanın sonralar Aznev kimi tanınan o tikilinin ətrafını süpürməyə məcbur edib. Görk olsun deyə. Və daha bir acınacaqlı fakt. Səməd bəy ömrünün sonlarında Bakının məşhur bəy hamamında kassada xəzinədar işləyib. Şəmistan Nəzirli hamamın arxivinə baş vurub və generalın ad soyadını orada tapıb. Bakıya gətiriləndən bir qədər sonra Səməd bəy Azərbaycan Hərbiyyə Məktəbində topçuluqdan dərs deyib. Bolşeviklərə hərbi bilən mütəxəssislər də gərək idi. O mühazirəni Rusca, Əliağa Şıxlinski isə ana dilində oxuyurmuş. Bu iki ayrılmaz dost, hətta Bakı qarnizonu hərbi elmi cəmiyyətini də yaradıbmış. Səməd bəy 1928-ci ildə səhhətinə görə istefa verib. Ona 100 manat pensiya kəsiblər. İstefaya çıxan general çox yaşamayıb. 1931-ci ilin fevralın 12-sində 76 yaşında Bakıda vəfat edib. Onu Çəmbərəkən məzarlığında dəfn ediblər. 1930-cu ildə də Kirova heykəl qoyulanda məzarlıq dağıdılır. Generalın həyat yoldaşı və yeganə oğlu o zaman sürgündə olduğundan heç kim onun qəbrini köçürməyib. Əvəzində Sergey Mironoviçin heykəli uzun illər o qəbirlərin üstündən bütün Bakılılara dırnaq arası düzgün yol göstərib. Səməd bəy Mehmandarovun həyat yoldaşı ərinin ölümündən sonra oğlunu da götürüb Sankt-Peterburqa köçüb. 1937-də onları Saratova, 1941-ci ildə isə Sibirə sürgün ediblər. Xanım faşistlərin partlatdığı qatarda həlak olub, oğlu sağ qalıb və sürgün həyatına davam edib. Şəmistan Nəzirli dediyinə görə İqor Mehmandarov sürgündən sonra Kaliningradda yaşayıb. 1977-ci ildə Azərbaycan hökuməti onu Bakıya dəvət edib.